Azərbaycan şəxsiyyətinə salam. 31 dekabr Azərbaycanlılar üçün çox vacib tarixlərdən biridir. Bəli, bir qayda olaraq biz bu günü dünya azərbaycanlılarının həmrəylik günü kimi qeyd eləyirik və edəcəyik. Amma məhz bu gündə hansı məqamlar baş verib? Nələr oldu ki, bundan sonra biz belə qeydə qərar alandı ki, məhz 31 dekabrda Azərbaycanlıların həmrəylik günü kimi qeyd olunmalıdır. Ulu öndərin məhz bu istiqamətdə atdığı çox vacib addımlar var idi. Bütün bunlar barəsində danışma niyyətimiz var. Belə ona görə də. Dünyamin Qəmbərlil xalq hərəkatı fəalı, siyasətçi bu günlərim real intervyuda qonağıdır və Dünyamin müəllimlə bu istiqamətdə danışa bilərik. Hər vaxtınız xeyir, xoş gəlmisiniz. Hər vaxtınız xeyir, xoş günlər. 89-cu il heç də sakit il deyil və həmin dövrdə baş verən hadisələrlən birinci başlayacağıq. 69-cu il xalq hərəcatının ən qaynar dövrlərindən biridir. 80 deməli son deməli 89-un son 2 ayı və 90-ın il ayı ən qaynar dövrü idi. 89-cu ilin təxminən oktyabrında bizim e, xalq səfəsinin idarə heyətinin üzvləri həm də Naxtəbanda o vaxt 75-ci ildən fəaliyyət göstərən gizli təşkilatın üzvləri mən 80-ci ildə məni ora qəbul eliblər. Arif Rəhimoğlu idi, Asəf Quliyev idi, Asif Kələn tərli idi, Əli Şamil idi, Cazım Teymurlu idi. Məndim. E, mövcud məsələləri müzakirə eləyirdik. O zaman Asəf bəy bir təklif elədi ki e, biz sərhədlərdə bir e, Hı -hı. tədbirlər keçirək. Burda nədən yarandı? Çünki o dövrdə deməli sərhəd arazinin ortasından olmalı idi. Ha. Amma e, hərbiçlər sərhədi e, arazinin ortasından deyil kilometrlərlə e, quru, ərazi. quru ərazidən quru ərazidən çəkmişdilər. Orda bizim çoxlu əkinə yararlı torpaq sahələriniz qalmışdı səhrəd dən içində. E, Nən ki insanlar heç vəhşi heyvanlar da o ə, arazdan istifadə edə bilmirdi, su içə bilmirdi. Eyni zamanda Culfar rayonunda bizim bir qəbr sandıq qalmışdı sərhədin içərisində, Culfar rayonunda Gülistan məqbrəəsi qalmışdı sərhədin içində. Biz mitinqlərdə bunları tələb edirdik və bunları bəhanə eliyərək sərhədə tərbirlər keçirməyə qərar aldıq. Bərazlaşdıq ki, Əsəf bəy bunu Xalq Səfərzinin məclisində qaldırsın. Ə Əsəf e, bəy Noyabrın 7-sini səyf eləməsəm 17-si ə e, məclisdə bu məsələni qaldırdı və məclis çoxluğla qərar qəbul elədi Hı -hı. ki, biz bu tədbirləri keçirək. Və 3 tədbir müəyyənləşdirildi. 1-ci tədbir deməli Dekabrın 4-ü Tonqal tədbiri idi. Deməli, Dədəqorqudda da görmüsünüz də. Burada məqsəd nədir? Cənub Azərbaycandan görünən təpəliklərdə, dağlarda tonqallar qallayıb həmrəylik bildirmək. İkinci bizim tədbirimiz dekabrın 12-si idi. Dekabrın 12-si 1946-cı ildə Cənubdə Təbrizdə paş verən 21 Azər inqilabının, ha. Pişəvəri inqilabının il dönümü ilə bağlı idi. Onunla həmrəylik məqsədi idi və burada da qərarı aldıq ki, e, sərhəd boyu e, canlı zəncir düzəldək. Hı -hı. İnsanlar əl-ələ versin. Bunu da niyə elədik? Həmin dövrdə Baltik respublikalarında, üç Baltik respublikası həmrəylik əlaməti olaraq əl-ələ verib zəncir düzəltmişdi. Biz də ondan əsinləndik, e, təsirləndik. Və o tədbirdə çox gözəl alındı təxminən ə, birinci tədbirimizdə ə, biraz insanlar yetənizə çox deyildi amma ikinci tədbirimizdə təxminən 60.000, 70.000, bəlkə də daha çox artıq inanmışdılar. Bəli, inanmışdılar. Orda biz incə bir məsələ deyimsə, həmin müddət Naxtəvan Muxtar Respublikasının təxminən 300.000 əhalisi var idi. Hıh. -hı. Onun yarısını uşaqlara çıxanda qalır təxminən 150.000. Ha. 150.000-in 60-70.000-in iştiraçı bu ə, Ahalinin yarıdan çoxunun iştirakı demək idi. E, və o tədbir çox gözəl alındı. Orda biz e, ərəb əlifbasında şüarlar yazmışdıq, əskə əlifbayla. Sonra üstə gələk e, səslı şüarlar təqdik və Cənəydə də bu çox yaxşı qarşılandı. Cənəydə də çox yaxşı qarşılandı. E, bu bizə cəmaatı üçüncü mərhələyə daha çox həvəsləndirdi. Təxminən mənim yaddımdan çıxmasa ayın 17-si, çünki orada rəqəmlər Aha. bəzi yerdə bizdə misol üçün 17-si quruldu, amma eee bəzi yerlərdə bir gün qabaq, bəzilərində bir gün sonra belə qurulub. 17-si 4 yerdə, Naxçıvanda 4 yerdə. Deməli Şəhrur rayonunda Şaxtaqçı kəndində, Babək rayonunda Nehrəm kəndində, Cülfə şəhərində və Ordubadda çadırlar qurmaq qərarı aldıq. Ki, Hı -hı. sərhədlər sökülənə qədər bu çadırlarda Yaxıydı. biz etiraz aksiyalarımızı Hı -hı. davam etdirəcəyik. Bir neçə gün çadırlarda qalandan sonra artıq e, tələb qoyduq ki, ayın 31-i ya sərhədlər sö sökənsiz, ya biz. Hə. Ayın 31-i siz sö sökməsəz, saat 12-də biz sökəcəyik. Və bu qərarın da üstündə getdik. Orda siz təsəvvür eləyən ki, hər şeyi diye çox dəqiq hesablanmışdı. Bir sözsün, o dövrdə bütün Rusiya mətbuatında, SSR mətbuatında gedirdi ki, bu prosesi eliyənlər narkomanlardır, alqaşlardır, cinayətçi lüsfürlərdir. Sizə deyim ki, ayın 17-si çadır quruldu, ayın 2-si çadır söküldü, ikisi Hı -hı. axşam. Təxminən bu 20 gün müddətində bizim e, vurduğumuz sadır ətrafında bir dənə də spirtli içki içilmədi və bir dənə də spirtli içki şüşəsi olmadı. Təsəvvür eləyin. Yoxud o qədər nizam-intizamı da ki, e, deməli günüzlər təxminən 2000-3000 adam olurdu. Hı -hı. Axşamlar təxminən 200, çünki axşam Naxçıvan çox soyuq olur da bilirsiz. E, Naxçıvanın o sərt şaxtasının üstünə gəlin, dağın başını Hı -hı. və ərazinin qırağını. Artıq şaxta orada 30 dərəcə adamın iliyinə işləyir. Ona görə də onların hamısının rahatlığını təmin etmək birəs sərtn olduğunu çalışırdı ki, az adam qalsın axşamına. Bunların hər birinin istər gündüz, istər axşam yeməyi, çayı, istirahəti o qədər təqiq nizamlanmışdı ki. Məsəl üçün gündüz 2000 adamın yeməyi üçün evlərdən qazan-qazan yeməklər gəlirdi. İndi sadəcə qazın bir qazan yeməyin gəlməsi, iki qazan həll eləmir axı onun bir elə qab qaşığı var, onun Nə e, e, deyək ki, təşkil olunması var. Bunların hamısı çox dəqiq hesablanmış, çox dəqiq icra olunan bir proses idi. Və o proses gətirdi, çıxartdı ayın 31-inə. Təbii ki, o dövrdə, e, deməli, SSRi Qafqaz, Zaqafqaziya sərhəd qüclərinin əsas e, mərkəzi Tiflis Tiflisdə yerləşirdi. Tez-tez Tiflisdən generallar, zabitlər gəlirdilər, danışıqlar aparırdılar yerli orqanlar e, DTK çox fəal idi. E, İsrail iz hakimiyyəti, nə bilim, bütövlə çalışırdılar bizi e, fikrimizdən daşındırsınlar ki, e, bunları eləməyək. Amma təbii ki, xalqın o coşqusunu görəndən sonra biz geri çəkilməzdik. Biz ayın 31-i e, hərəkətə başlayanda ki, son anlardı. Deməli, sərhədçilər tam təchizatlı, bu zirehli geyimdə, bütün silahlanması ilə, zirehli texnikası ilə, ə, itdəri ilə ə, çox gərgin bir vəziyyətdir. Təxminən saat 11-dən artıq o gərginlik başladı. Bir neçə dəfə sərhədçilərə müxtəlif yerlərdə müzakirə müraciətlər elədi ki, "Yəni belə şey eləməyin. Biz sərhədləri sökecəyik, əgər işdir." Siz bir hərəkət eləsəz bizdən qırılanlar olacaq, amma sizdən sağ qutaran olmayacaq. Ha. Yəni təbii ki, orada bir hərəkət olsaydı bizdən heç olmasa 5000, 10000 adam ölə bilərdi. Təxminən təx Nehrəm tərəfdə təxminən 20000-ə yaxın adam var idi. Amma sərhədçilər deyək ki, sərhədçilər doldu olsun 1500, 2000 adam. Orda onların sağ qurtarma ehtimalı yox idi. Və son anda biz Ə, qərar əvvəldən hazırlanmışdıq. Sərhəddə sökməyə gedənlər bayrağı öpür, üçrəngli bayrağımızı, onda Hı. qəbul olunmamışdı. Və gedir. Sərhəddə də bir lenti kəsər cəzasına, məzməidə bir butulka, bir şüşə neft, Hı. bir cibrit, bir kəlbətin. Deməli apardılar. Bizim orada bir idarə heyətinin ağsaqqal üzvü var idi, Əfsan müəllim bütün idarəiyyəti orada bir maraqlı bir şey deyim ki hamı bir-birinlə vuruşur ki mən kəsəyəm birinci. Güllə də isə mənə dəysin. İndi e, necə ki bu gün əskərlərimiz bir-birini qorumaq üçün döyüşürdü. O dövrdə də elə idi. F axırı qərarı aldıq ki kimlər gedəcək. Amma bütün qərarlarımıza baxmayaraq təbii o qərara tabe olmayan adamlar da oldu. Çünki elə bir eşk, elə bir şövq var idi ki e, saxlamaq olmurdu. E, i̇lk Eh, demə, dırək yandırılanda bir sərhədlər hərəkətlandı. Sərhədçilər hərəkətlandı. Biz bir də müraciət elədik. Kəsildəndən sonra göstəriş verdik ki, sərhəddə qalsın. Sonra gördülər ki, sərhədçilər görür ki, bizim bunlarla işimiz yoxdur. Onlar bir az sakitlədilər. Sakitlədilər və sonra başladılar ıı, bizim aramızda gəzməyə. Hı -hı. Və ən maraqlı şeylər detallardan biri Sərhədlər açılandan sonra Naxtivanın soyuğu təxminən 20-25 dərəcə. Arazın, hə, qırağında o şaxtada yüzlərlə insan özünü vurdu ərazə. O tərəfə keçmə. Bəli, o tərəfə nə qədər adam keçdi? Cündeydən e, də çoxlu, deməli yüzlərlə adam vardı. Əsasən ordakılar daha çox su anbarında işləyənlər idi. Hə. Orda nasos, hə, motor hə, qurğuları, qurğular vardı, orada işləyənlər idi. Amma bir də ki, təbii ki, İran kəşfiyatı oranın nəzarətsiz qoymurdu. Onlar, e, müsəlsün, o keçənlərə biraz qəribə baxdı. Bir maraqlı bir şeydir. Əgər İran SSR-dən qorxmasa idi, o adamların birini də sax buraxmazdı. Amma SSR-dən elə qorxurdu ki, İran Hı -hı. onlara toxunamırdı. İnanın ki, toxunamırdı. Siz təsəvvür edə bilmirsiniz ki, keçib gedib bura, İran sərhədçisi bunu görür, amma buna toxuna bilmir çünki SSR-dən qorxurdu. Amma ab, biz artıq SSR mifini dağıtmışıq. Biz özümüz üstündə ağtmışdıq, İran üçün o mif hələ də qalırdı. Hı -hı. Bax, ə, həmin o sərhədlər kəsildi, həmin o dükanlı məhdillər qırıldı. Ondan sonra baş verən hadisələr bizə hansı nöqtəyə nəzərdən kömək elədi? Bəlli məsələdir ki, Naxtəvan özü də Ermənistanla problemdə idi. Erməni tərəfdən atın artıq atəş açırdılar. Naxtəvanla səhv eləmirəm, bizə kəndlərimiz təhlükə altında idi. Bəs o sərhədlərin açılması bizə daha nələri verdi. Sərhədi biz açdıq. Bəlli məsələdir ki, bu daha çox rəmzi xarakter daşıyırdı. Bəli, amma reallıqda hansı köməklərimiz oldu? Burada bir neçə məsələ var. Birinci budur ki, SSR-in tarixində birinci dəfə idi ki, SSR-in sərhədi toxunulurdu. Sərhəd qırılırdı. Sərhəd bir toxunulmazlıq rəmzidir. Hı. Amma biz onu qırdıq, dağıtdıq. Deməli SSR mifini dağıtdıq. İkinci, bu sərhədlərin qırılması sadəcə tikanlı məftillərin qırılması anlamında deyildi bu qorxunun qırılması, qorxu sərhəddinin qırılması. E, Məsəl üçün kommunist e, təbəqəsində, kommunist rəhbərliyində kommunist düşüncəsinin qırılması idi. Hı -hı. Millətdəki günəy e, həsrətinin qırılması idi. E, yəni bu mənəviyyatdakı boşluqların, tənəzzülün qırılması idi. Hı -hı. Yəni bu çox şey idi. Bu sərhədlərin qırılması sadəcə dikanlı məktəblərin qırılması kimi baxmaq yanlış olarardı. Bu birinci tərəfi. İkinci tərəfi biz bu gün Qarabağın alınmasına sevinirik. Ha. Təbii doğal ə, hissdir. Əgər o sərhədləri qırma saydıq, Naxçıvan Qarabağdan daha pis vəziyyətə düşəcəydi. Ha. Çünki Azərbaycanın hər yerində bizim əlimizdən silahları yığmışdılar. Ha. Hətta məktəblərin təlim silahına qədər yığmışdılar. O sərhədləri qırandan sonra hı hı. bizim döyüşəcək bir şeyimiz yoxdu. Ermənlər də hücum eləyir, misə sülm. O zaman döyüşə gedəndə bir ov tüfancına 4-5 nəfər gedirdi ki, birdən bunu vursalar mən götürüm döyüşüm. Yəni silah boş qalmasın. Silah çatmırdı. Amma sərhədləri qırandan sonra biz cündeydən çoxlu silah gətirdik. O silahların hesabına biz döyüşlük. Cündeydə də İkşi vaxtlar şərurun dərəcəcəndindən olan insanlar o qaçaqmalçılıqla məşğul olurdu. <coughs> Deməli, Cənəydə isə silahı pula satmırdılar. Yalnız elektron abadanlıqlara barter gətirdilər. Barter. Növür. Hə. Deməli, məsəl üçün biz 5 nəhrlikli televizor apardıq. Sovet istehsalı olan televizorlar. Bəli, 5 hə. nəhrlə rəngli televizor apardıq. 2 dənə silah verdilər bizə. Aha. Bir Amerikan avtomatı M16, Aha. ona da 200 patron. Aha. Çünki onun patronu çox bahalı idi. Bir də bir beş açılan. Aha. Biz niyə onları götürdük? Məsələn, 2 dənə Kalaşnikov avtomatı da götürə bilərdik. Kalaşnikovun uçuş məsafəsi 200 metrdə, 100 il istirəm 800 metrdə. Amma M16-nın uçuş məsafəsi 2000 metrdə. Xلاص indi köv təxminən 500 metr dadada öldürmə gücünə sahib almalı olur. Hə. Amma M16 JS deyillər. Onun öldürmə gücü təxminən 1000-1200 metrdədir. Da. Həmçində beş açılan. İndi siz təsəvvür eləyin, 5 dənə rəngli televizor və 2 dənə silah. <laughs> Maraqlı kursdur. <laughs> məsələn, deyək ki, soyuducular, məsələn, 5 dənə, 3 dənə, 10 dənə soyuducu aparırdın, 1-2 dənə silah alırdın. Yahut deyək ki, ə başqa elektrik telefon olsun, radio. Bəli, bəli. Olsun, elementar üstü ola bilər. O qiymət baxımından ucuz olanlardan artıq hə. sən onun aparmalı idi. Məsəl üçün fotoaparatlar. Bir 20 dənə fotoaparat apararsan ki, sən oradan ə, bir dənə M16 alardın. Hə. Yəni deməli, bizim ikincisi o silah məsələsində bizə yararlı oldu. Hə. Biz Naxçıvanı qorumağımızın əsas məsələlərindən biri oldu ki, o silahları gətirə bildiyin. Üçüncüsü Naxçıvan plokada da idi. Tamam. Hə. Naxçıvan enerji təchizləri gəlmir. Hə. Yanacaq baxımından qış isərt yox, hətta tək axı qışlan deyil. Hə. Biz enerji təchizlərini İrandan gətirdik. Məsəl üçün kanistr deyirikdə, hə, hə, bitonlarda, 20 litrlilik bitonlarda biz neft gətirirdik, yaxud 2 litrlilik, 2 kiloluq, 3 kiloluq qaz balonlarında qaz gətirirdik. Hə bəzən benzin gətirirdik. E, bu vəziyyətdə üçüncüsü qida məsələsində. E, qida məsələsində sizə e, xatırladım ki, Naxçıvan blokadada olduğuna qida çətinliyi də yaranmışdı. Biz oradan düyüdü, nə bilmək, kartofuldu, soğanlıdı, yağlıdı. Buların hamısını oradan gətirirdik. E, Geyim avadanlıqlara insanlar illərlənin eyni şeyə geyirdi, dağılırdı, oradan gətirirdik. Yəni Bu sərhədlərin açılması Naxçıvanın xilas olmasında əsas amil idi. Bir növ həyat yolu idi bu. Həyat yolu idi və eyni zamanda biz informasiya blokadasını qırdıq. Hı -hı. Deməli bayaq dedim ilk dəfə SSR tarixində ilk dəfə 89-cu ildə biz onun sərhədlərini dağıtdıq. 90-cı il yanvarın 19-unda isə SSR tarixində ilk dəfə Naxçıvan Ali Məclisi, onda Səcinə xanım Əliyeva idi, Ali Məclisin sədri. Naxçıvan Ali Məclisi qərar verdi SSR-in tərkibindən çıxdı. Ha. Və biz ə, həmin dövrdə 2 qrup, 2 komissiya ayırdıq ki, biri İrana getsin, biri Türkiyəyə. Türkiyəyə gedə bilmədilər, amma İrana keşirildi, keşdilər. Və Naxçıvanın vəziyyəti izah olundu, deyildi, müxtəlif qüvvələrlə, müxtəlif ə, orqanlarla görüşüldü. Naxçıvanın demək iqtisadi blokadası qırıldı. Və ən nəhayət İranın Ermənistan siyasətini biz açdıq. Məsəl üçün mən sizə bir şey deyim 92-ci ildə e, 92-ci ildə fevralın 2-də bizi e, biz İran'a e, nümayəndə heyəti getdik. Heydər Əliyev onda Ali məsculun sədri idi. E, deməli İranın dəfəzi inqilabının 10 günlük Hı -hı. bayramı olur. Ora dəvət eləmişdilər. Ora getdik. Orda mən mənisətini çıxış elədim. Onları e, hamısını e, İranın Ermənistan ha. siyasətini orada onların özlərinə dedim ki, yanlış siyasətdir. Biz müsəlmanıq, Şiəyisiz, bizə yox. Siz bizim düşmənlərimizə yardım edirsiniz. Biz orada onların ıı, İrandan gələn kəşfiyyat məlumatlarını tapmışdıq, silahları ha. tutmuşduq o ölən Ermənlilərin əlində. Yəni o sərhədlərin açılması çox xeyir elədi. O həmrəyliyinə bağlı sizə bir məsələni ha. deyim. Burada ıı, biz ıı, deməli Səhrət 31-nə salması həm də bu yeni illə bağlı idi. Hı -hı. Həmin onunsuz və həmin gün onunsu da bayramdır. Biz həm də saldıqça iki bayramı bir yerdə eləyə. Əsasən də öz bayramınız olsun. Və biz e, deməli 90-cı il Cəfənin qurultu ayında 90 90-cı il Türkiyədə keçirilən Dünya Azərbaycanlılarının qurultu ayında bu qərarı qəbul elədik. Hı -hı. Və ilk dəfə rəsmi olaraq Naxtsivan da Ali məclisdə bu qərarı qəbul elədik həmrəylik günü ilə bağlı. Hı -hı. O qərarda O qərar çox maraqlı bir şeydir. E, deməli deyilir ki, beləliklə 89-cu il dekabrın 31-i Dünya Azərbaycan Türklərinin Həmrəylik Günü kimi e, qeyd olunur. Və biz qərar qəbul edirik ki, 31 dekabr Dünya Azərbaycanlılarının Həmrəylik Günü, Dünya Azərbaycan Türklərinin həm də Həmrləlik günü kimi qeyd olunsun və 31 dekabr qeyriş günü elan olunsun. Hı -hı. Yəni bu e, Naxçıvan sadəcə olaraq bir o sərhədləri qırmaqla, SSR-ə təsir eləməyə qalmadı, həm də bu e, deməli Sovet dövründə rəsmi olaraq ilk dəfə bir dövlət qurumunun, rəsmi orqanın sənədində türk sözünü işdə burda işlətdi. Bu çox gözəl bir bayramdır. Mən elə həmin həmrəylik bu döyüşdə də döyüşlər dövründə də məsəl üçün 20 50 partiyamız hakimiyyətə dəstək verdiyi həmrəy oldu. Ha. Mən elə burdan e, bir təklif deyirəm ha e, hakimiyyətə bu həmrəyliyi, siyasi partiyalarla bu həmrəyliyi daha da biraz inkişaf elətdirmək üçün təbii yollarında bu ha. rolu olubdu. Onların elə bu bayram günlərində Qarabağ'a bir e, səfərini təşkil etsələr çox gözəl olar. Amma o təşkilatçılar mənim yaddan çatmasınlar ki, təşrifin sahibi kimi inşallah. Mən minnətdaram səbəbinizə mənim, uğurlar isə yenilə böyük uğurlar arzulayıram. Sağ olun. Mən də millətimizə e, bu böyük səfərdən sonra daha böyük bir qələbəni 800.000 kvadrat kilometrlik bütün ərazilərimizdə Azərbaycan hakimiyyətinin bərqərar olmasını arzuluyuram. Uğurlar. Sağ olun, olun. eşq olsun. Salam. Belə, həqiqətən də dünya məimlə dairəsində bir daha həmin dövrlər yada salındı və dünya azərbaycanlılarının həmrəylik günü hansı məqamdan başlayır? Sərhədlərin qırılmasından. O sərhədlər qırılandan sonra biz öz gücümüzü hamiya göstərə bildik. Salamat qalın. Əsas odur.